Salam əziz izləyicilər. Bugün Tüncələ xanımı sizə təqdim edəcəm. Tüncələ xanımın miopiyası var idi və uzağı zəif görmədən əziyyət çəkirdi. Dünən ona icra etdiyim ekzamer lazer əməliyyatından sonra bugün 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mənim adım Tüncələdir. 20 yaşım var. 10 ilə yaxındır ki, görmə zəifliyindən əziyyət çəkirdim. Daha sonra mənə Gülşən doktoru tövsiyə etdilər. Instagramda da gördüm. Bundan sonra müraciət etdim və dünənləri məni ekzamer əməliyyatı etdi. Əməliyyatdan sonra artıq 100% görürəm və hər kəsə də tövsiyə edirəm.